Halal turizmin ən çox yayıldığı və sürətlə inkişaf etdiyi ölkə Türkiyədir. Halal şərtlərə əməl olunan obyektlərin, otellər və istirahət mərkəzlərinin böyük hissəsi qonşu Türkiyədə olsa da, Malayziya, Mərakeş, İndoneziya, Misir və digər müsəlman ölkələrində də belə yerlər az deyil. Hətta İtaliya, İspaniya, Fransada da müsəlman qaydalarına uyğun istirahət mərkəzləri fəaliyyət göstərir. Halal otellərin ənənəvi otellərdən fərqi ondadır ki, burada müsəlmanlar üçün rahat istirahətləri üçün hər bir şərait yaradılır. Qadınlar üçün ayrı içməli, kişilər üçün ayrı içməli, yeməklər tam halal olur və spirtli içkilərin istifadəsi tamamilə qadağandır. Adil Abdullayevin sözlərinə görə, hazırda bu turizmdən istifadə edən müştərilər kifayət qədərdir. Tələbatın çox, bu istiqamətdə fəaliyyət göstərən otellərin sayının az olmasına görə isə ənənəvi turizmlə müqayisədə halal turizmin qiymətləri 20-30% bahadır. Misal üçün bunu 4 nəfər ailəvi bir şəkildə istirahət üçün qiymətlə görsətsək, aviabilet daxil olmadan 4 nəfərin avqust ayında bir həftəlik istirahəti təxminən 1800 manat, 2000 manat arası dəyişəcək. Amma ənənəvi otellərdə bu 1000-1500 manat arası dəyişə bilər. Dini bayramlar ərəfəsində isə istirahət etmək istəyənlər üçün maraqlı proqramlar hazırlanır, onların namaz vaxtları nəzərə alınır, xüsusi süfrələr açılır. Məsələn, Türkiyədə namaz vaxtı uyğun turlar təşkil olunur. Bu səyahət zamanı qonaqlar müxtəlif vaxtlarda namazlarını ayrı-ayrı şəhərlərin məscidlərində qılırlar. Oruçluq ayı ərzində dini turizmdən istifadə edənlər azalsa da, bayramın son 3 günündə tələbat xeyli artır. Elə buna görə də qiymətlər 2 qat yüksəlir. Halal turizmdən istifadə edib etməmək hələ halallıq meyarı demək deyil. Əsas odur ki, harda dincəlməyinizə nasıl olmayaraq çalışın ki, haramlardan uzaq olasınız. Çünki halallıq hər kəs üçün mühümdür.